Müasirlikdir deyib, hər şeyi geyinib gülünc vəziyyətə düşmək olmaz. Globalnet xəbər verir ki, bunu Niyaməddin Musayev 525-ci qəzetə müsahibəsində deyib. O qeyd edib ki, əvvəlcə qardaşı saçlarının uzun olmasını istəməyib. Bu mənə yaraşar, yaraşmaz axı. İmic insanın üzünə, bədən quruluşuna görə olmalıdır. Geyim də elədir. Hər bir insan geyim seçərkən öz bədən quruluşunu nəzərə almalıdır. Müasirlikdir deyib. Hər şeyi geyinib gülünc vəziyyətə düşmək olmaz. Bir gün qardaşım mənə dedi ki, bu nə saçlardır uzadırsan, rayonda biabır olmuşuq. Mən də dedim, yaxşı, o biri otağa keçib başıma bir papaq qoydum, saçlarımı da papağın altına yığdım. Bu dəfə də məni görüb dedi ki, yox, bu Niyaməddin olmadı, elə özün kimi oldu.